Salam əleykum, xoş gördük əziz Gəncəbədə, Gəncədə yaşayan insanlarımız. Belə bir obyektimiz 3 mərtəbə, hostel, sauna, pubı, dönərxanası, çöldə ərazisi. Belə bir obyektimiz icarəyə verildi inşallah ki, gəlin sizi tanış edeyim hər yerindən. İnşallah alt mərtəbə də var, orada orada hələ ki iş gedir. Amma bunlar tam hazır biznesdir. Kimə maraqlı olsa, əlaqə nömrəsi qoyacağıq inşallah bura resepşindir. Bura girən kimi bir kuxnadır, yuxarıda bir kuxna. Gördüyünüz kimi bura dönərxanasıdır. Bütün əşyalar da hamısı da var. Buradan girən kimi inşallah namaz otağıdır burada. Gözəl insanlar. Burada Türk hamamıdır. Burada parnoydur. Rus'un banya deyirlər. Burada hovuzudur. Gözəl insanlar. Çiçək kimi. Burada bildiyiniz kimi. Burada əyin dəyişmə otağıdır. Allah xeyir uğur eləsin hər kəsə inşallah. O belə səliqəli vəziyyətdə. Gəlin indi ikinci mərtəbədə hostelimizlə də sizi tanış edeyim. Allahın köməkliyi ilə. Ha, burada da demək olar ki, burada bir otağımız da var. Ha, burada da belə bir çölə xod var. Yəni çölə qulluq eləmək üçün çay içədə da belə bir xod var. Gəlin ikinci mərtəbə ilə də sizi tanış edeyim gözəl insanlar. Buradan qalxırıq həmən ikinci mərtəbəyə. İkinci mərtəbədə hostellərimizdir. 11 dənə otaqdır, VIP otağı da var. Hal-hazırda bura kiraya verilir, icarəyə verilir. Qaz, işığı, suyu, hər şeyi var. Qaz, işıq, su, hər şey. Bütün şəraiti yerindədir. Buradan girən kimi bir otaqdır. Belə bir otaqdır. Tam təmirlidir. Yəni heç nəyə ehtiyac yoxdur. Burada da gözəl insanlar. Belə otaqlardır. Hamısı təmirlidir inşallah. Gördüyünüz kimi bir otağımız da var. Vaxt az olduğuna görə hələlik ki, belə çəkirəm. Kimə maraqlı olsa gələr əlaqə saxlayar bizlə. Gəlin indi yuxarı mərtəbəni sizə tanış edeyim. Hamısı VIP də var. Gəlin VIP-dən də sizi tanış edeyim. 2 dənə VIP-imiz var. Bu başladı. Bunların hamısı otaqlardır. Gördüyünüz kimi səliqəli, qəşəng, super. O belə. Burada da VIP otağımızdır. Televizori, hamamı, sanitarı, hər şey qaydasındadır. Gördüyünüz kimi. Gəlin indi üçüncü mərtəbəni sizə tanış edeyim. Gözəl insanlar. Gəlin, bax bura çıxırıq üçüncü mərtəbəyə. Hazır pubdur yuxarı, hazır. Hər şey qaydasında. Buradan girən kimi kuxnyaya girirsiniz. 2 dənə sanitardır. Buradan girən kimi həmən kupelərdir, divanlarıdır. Bütün hər şey hazır işləyən obyektdir. 4 dənə kondisioneri, futbol üçün ayrı bloklar var. Futbol üçün Allah xeyir uğur eləsin hər kəsə inşallah. Burada PlayStation-imiz də var. 8 dənə kupedən ibarətdir. Gördüyünüz kimi o belə, belə bir vəziyyətdə. İnşallah ki, aylığında 2500 manat opşu bina verilir. Allah xeyir uğur eləsin. Ha, bax burada kuxnası, gözəl insanlar. Manqallısı, kuxnası, hər şey var da demək olar ki. Kamera sisteminə kimi gördüyünüz kimi burada da kamera sistemidir. Çöl, içəri, bütün hər şey qaydasındadır. Hazır işləyən obyektdir. Hal-hazırda var belə bir. Xaladeniklərdə də hər şey də var.